Mismar alemi çok sağ ol, teşekkür ederim. Sandığı göreceğiz o. Deve de bana, minnettarım sana. Like eleyin dostlar, like eleyin. Koy biraz canım, daha da aktifleşsin. Tıklayın, tıklayın, tıklayın. Çekil, çekil, çekil. Çok sağ ol. Min dostlar, bir saniye görüşelim. Gecikir de büyük kardeş gecikirmiş. İşim gücüm var. Arvadım bağrı boşamazdım. Ütülü yerde indi. Aslanım. Hay can ürey. Hay can. Sen Rozan burada diye. Sen belli de sen oradasansa. Sen bir tane çay sipariş ele. Özün de birazdan gel. Hey, yaxşı, yaxşı. Gələndə mənə dondurma alarsan da. Nə alım? Dondurma da, bildiyimiz dondurma. Yaxşı, yaxşı, yaxşı. Dondurma ilə çay bu nətər tutuzur, mən çatmadım. Ay qız, nə oldu? Ha, ütü karotki verdi. Sən hələ tüləməmsən. Tülədim, ala. Ver görüm, ver görüm. Nə var, nə var? Ha, bu köynəyin ya boynu bizim hamamızın divarı kimi əyridir. Ama sen o ameliyat elədin Rasimənin burnundan ki düzdü. Ha, o Rasimənin özüdür günahkar. Rasimə'ye dedim ki burnunu her yere sokma, bir gün onu əyəcəklər. Əydilər, yaxşı ərə əydi. Yoxsa inansan mı? Qan düşəcəkdi. Ala, tezden tülə. Of. Biraz cəld ol. Həkimsən, həkimsən, böyük mataqsan. Cəmaat da ilə yalvaraq qapıda. Sən canı məni əməliyyat elə, sən canı məni əməliyyat elə. Ceynan, sən canı deyinmə də. Tülə, az danış. Özün səni deyingən, məni deyingən oluram. İlə arvadım bahar da ilə ona görə qaçdı getdi də. Sən bunu mənə verib gedəndən heç nə yaddan çıxartmamışam. Mən də yaddan çıxartmamışam. Nə arsan ha? Ha? Görüm, sən televizora baxıram. Sən birinci seriyadan yatmışsan, indi üçüncü seriya. Ha, pultu mənə ver. Mən belə baxıram, yata-yata baxıram. Sonra? Mən də belə baxıram ki, sənlə yaşanılası deyil. Ay, nəpsi oldum ha. Birdən gedib eləyərsən, darıxaram səndən ötürü. Elə eləyirsən ki, o bir gözün də bu bir gözünə bənzədəcəm. Hava yer etmə, birdən çay gətir. Narahat olma. Bir gün gəlib görəcəksən ki, nəyim var yığışdırıb getmişəm. Partnika Tahirə mamana da salam söyləyərsən. Xoş getdin, yer et çay söz. Üç dənə əməliyyat elib gəlib, uzanmışam, yorduğum, kinoya baxıram, gəlib əlimdən alacaq. Yeri! Nə pistə baxır, hə? Səssiz adlı nə? Ona bak, get dedim sana. Axır çay içməyin olsun. Nə deysən? Gəl görün bura, nə deysən sən? Ben tezden bakıya, yeter kaçırttım ya. Ha, sen zannet değil mi Tülə? Ben kaç eylem Tülə? Ne yemeyim ben bu için? Alo. Ay can, darıxdın zəncilədin. Ha, çayxana bağlıdır. Sen belli de. Sen bir tane onda düşəsən obyektinə, orada bir tane çay sifariş elə. Ben birazdan gəldim de dedim axı. Ne alım? Ay ürəyim, bildim də dondurma alayım. Oldu. Baş üstü, mənim gözüm üstü. Alacağım. Ay kızım, ala bu pinjamanı da tülüyersin. Ay ata, ay ata. Xahiş eləm. Səndən qabaq mən varam. Qoy mən köynəyimi tülərsin, sonra vacib görüşüm var. Bilirəm sənin görüşlərini. Xəbərim var. Narahat olma. Elə sənin bu görüşlərinə görə yoldaşın Bahar səndən ayrıldı.
keç, keç. Getirem de. Keç de. Bazı övgü deyir ama sənə. Camaatın evini təmizləməyə gedirik, soyducunu təmizləməyə getmirik. Ay sən başıma dönüm, sən özün bilirsən ki, mən az qala bilmirəm. Az olan ki, mən özümdən gedirəm də. Bir çöpür çörək yiyəcəm də, neyirəm ki? Paketdə kotlet çörək qoymuşam, çatanda verərəm, yersən. Yo, yo, indi ver, yeyim, indi ver. Ha, dedim çatanda verərəm, yersən də. Bir ki, boşuna qışqırırsan, çatanda elə bilər it boğuşdururuq. Bəs də. Elə qışqırırsan, elə bir val deyirim, zatım deyir mən. Çəkirdin. Zövqü gəlib götürərdi də səni. Eybi yox, niçin bu? Bahar, gör o zövqü orada nə yiyir. Heç nə, burada qısılıb çörək yiyir. Nikudışnıy. Dözənmədin, hə, zövqü? Yax, oturun getdi, oturun getdi, uzatma. Gəl daha, sür, gedək daha, geç kirik daha, bətsin də. Gəl də, daha. Gəldim, gəl. Gəl. Kişisin valla her gün getirip bu yun pijamanı mənə ütülətdirirsən, altdan giyinirsən de kim görür bunu? Kızım, inayətin vicdanı da pijaması da həmişə ütülü səliqəli olur. Canım qaldı. Ne kaşa sözün üstüne çıxdı mənim? Ne oldu canım? Al şekimizi çek de bizim. Roza xanım, Roza xanım, şəkil çəkdirə bilərik? Əlbəttə. Çox sağ olun. Sağ ol. Baxın, necə düşdü? Roza zərgərliyə oxşamır. Sən nə bilirsən? Gəl, gəl. Aslanım, sən mənə nə tər Roza zərgərliyə oxşatmışsansa, hamı mənə şəkil çəkdirir. Dəyərli ağsaqqal, bir dəqiqə bunu saxlayın və kənara dayanın. Mən yun zarafları mütlətdirməliyəm. Axşam dovşanam. Ay, ay, şirindi mən dovşanam. Nə məsələdir ki dovşan? Deyirlər, dovşan işində yaxşı pul var. Ona görə də axşam tədbirdə mən dovşan olacağam. Ay, adı işittir. Havala. Sən bu doğuşanlığın başını bıraq, ondansa da doğuşan kimi mənə bir bala ver, nəvə oynadım. Bu nə sözdür deyirsiz, saqqal? Doğuşan saxlamırsız. Düz deyirsən, doğuşan saxlasaydım, nəvə görərdim. Mən kürəkən saxlayıram. Nə oldu pijama? Oy, Bahar, gəl. Bahar, inanılmaz yorulmuşam, inanmazsan necə yorulmuşam. Oy, sən nəyə fikir verirəm? Ay, qız, adamlar var, pul verir ki, gəl mənim evimi təmizlə. Təmizlik şirkətindən adam çağırır, bəxt də verir. Az belə arvad olmağa nə var ki? Əlinə ağdan qarıya vurmur. Bizim kimi döyüldü ki, gül kimi ağaqbaq qızıydım. Aslan məni alandan sonra günümü də qaraxdı, bəxtimi də, svolç, niqadiyay. Ay, Bahar, sən bu aslandan danışanda az qala ağzına köpük dökülsün. Neyini bey bu sənə? Canına zar eləyib, daha neynəməliydi? Nə çölə çıxardırdı, nə restorana aparırdı. Mən də baxdım ki, day soyuyub məndən. Getdi bir dənə qarğa səsli müğənniciyə. Nəysə, azmaşdım. Dün də söhbəti dəyişdi, kançay da, uşaq xıbatsız, Nina da yıla. Hansı müğənnini sevirdi ki? Nə bilim, dən qarğa səsli müğənnicik var idi. Əməliyyat elədi, sonra vuruldu ona. Mən də gördüm ki, day, alınmır. Ona görə başqa şeydən danışdım, niyə ucuna dayılayı? Adı nə idi ya, adı? Nə bilim, Xəzəngül qımırlıdır, kakayta var ona, ucun izna. Milanı deyirsən? Hə, Milanı deyirəm, kançayda.
Dur. Ay yorulmuşam ya Bahari. Bu zövqü harada kaldı? Heç olmasa ayaqlarımı podnimeyim. Alo. Doktor Bələbi, Pakizəli yoldaşı. Bəli, qardaş, biraz tez ol da, əlimdə bir dənə güclü işim var. Doktor, bu Pakizə gözü açıq yatırıq. Hə, qardaş, gözü açıq olmağın nə pisdir ki? Yox, bunun gözü yatanda da bağlanmış. Hə, mən göz həkimiyəm, zəngilə göz həkiminə də iştahısı var. Yox, yadınıza gəlir, bu gəlmişdi siyalığınıza. Dedi ki, üzümü dartasın, sizə dartdınız. Düzdür. Hə. İndi biraz çox dartırsınız. Bu gözləri yatada da bağlanmır. İnanırsınız doktor. Deməli bu əsəbləşəndə, güləndə, ağlayanda, nə biləm, babaxanda elə eyni sifatda qalır. Yoxdur deyə işləmir. Elə bil ki, sifatı çox dartılır. Gətirin məkan bunu, dərsini biraz boşaldasınız. Ha, qardaş. Belə pis çıxmasın. Bu şalvar reməyin zadda olur ki, dişi o tərəf bir tərəf dartıb düzəldəsən. Ha, bu insan sifətidir. Belə ayıb da olmasın sən, həyat yoldaşında mənim xalam qızı. Klinikaya gələndə buldoqa oxşuyurdu. Hələ mən abıra salmışam. Yox, indi ki o nəyə oxşuyur ki? İndi də gözünü açıb belə bərələ baxır, bayquşa oxşuyur də. İnan Allaha, gecə yatır, reski durub görürəm ki, bana baxır. Gözləri bərələ qalıb, bayquşa oxşuyur. Sən Allah bunu gətirib bir şeylər elə. Hə, yaxşı. Sən belə də, sən həyat yoldaşını götürüb gələrsən klinika, görürüm, nara bilirəm. Yaxşı, gətirəcəm. Yaxşı, sağ ol. Ayata. Bəzən. Nə oldu, pijamamı da ütüləmişəm də. İndi niyə fikir edirsən, çayı da içmirsən? Ay qızım, bu aslanın dərdi məni öldürəcək. Nə olub ki, aslana? Sən nə olacaq? Boşanandan sonra təmiz avarçılıq edirib. Bura bax qızım, ürəyim, gözüm. Deyirəm, bəlkə Baharla danışasan, bu aslanla barışsınlar. Mən də nəvəmi oynadım də, nə olar ki? Yox. Ay, niyə yox, savab iş görərsən. Məni onların işinə qarışdırma. Yaxşı deyiblər. Heç kimin işinə qarışma, heç kimin işindən də qalma. Ay qızım, bu nə sözdür deyir? Arqadasın alın, mutluqda qazıcı çıxdı. Zövqü, yenə nə köstəbək kimi eşələnirsən, hə? Nə olub, nə xəbərdir? Sən min dəfə demişik ki, cəmatın evinə girəndə soyucusuna girmə. Ki, xalqın hamamında girmirsən, ya uşağın PlayStation-ında oynayırsan. Skoka mojna, xvatit də. Bahar xanım, mən sizdən artıq dərizdə xaiş edirəm. Mənə daşada mərfətli danışır. Bu birinci xaişimdir. İkinci xaişim deyil və ikinci sözüm də odur ki, mən acmışam. Acmışam, sözünüz bilirsiniz ki, mən azay kimi yıxılıram yerə. Neyini mi? Ölməliydim mən. Soyducunu açdım, nə qarmalıyam, soyducunla söhbət edeyim. İçində nə var götürüb, pomidor xiyarımı yeyirəm də. Zövqü, sən səhər evdən çıxanda boğmalanmadın. Sən xəbərin var ki, sənin əlindən mən ağzıma bir tükə yemək apara bilmirəm. Görünür elə. Sən elə şey danış ki, inandırıcı olsun da. Sən yemək tərəfdən əziyyət çəkmək heç görünmür axı, kırmızı boğum. Düzün nə var? Sizin yanınızda olanda mənim iştahım küsür. Mən gedib o yan tərəfdə rahat yeyim gəlib. Ana qarışıqa kimi hara daşıyırsan? Neyinirəm, çörək yeyinəm, bir kutuna çörək yeyinəm də. Nə evin kişisi mən deyiləm, elə danışırsan ki. Sən bundan nə tər yaşayırsan, etə ucuz. Neyinəyim, Bahar, neyinəyim? Başanası deyiləm ki, doğmaca xalam oğludur. Bahar, bayaq bir söz dedin, yadımdan elə çıxmayıb. Dedin ki, mən işə gələndə
topuş evde tək qalır, həm yolum uzaqdır. Deyirəm bəlkə bacı qurban, topuşu da götürüb köçəsən bizə. Hə? Həm də zövqə rahat olar da gəlib götürmək. Nə deyirsən? Domuş. Qaçma səni sevərəm. Abi saxla, saxla. Bu doşanını yığışdır ha. Bura bax. Gəl bir qaynata küləşən kimi söhbət eləyək. Bəli atacam. Ay atan nədir? Ayıf deyə. Amma sən qaynatan qalmayə. Buyurun. Abala. Bir gün xoruz kimi banlıysan. Bir gün qoyun kimi məliysən. O günləri qonşum Sabuhi mənə deyir ki, ay inayət dayı, it saxlayırsınız. Utandığımdan deyə bilmədim ki, kürəkənimdir, uluyur. Dəyərli qaynatam, mən sizə qurban. Axı nə idim? Mən məşq edirəm. Axşam baz burutlu bir müəllimin uşağının ad günündəyəm. Mən ona görə çalışıram. Odur, qızınız da gəldi. Oğlunuzun adını Aslan, kızınızın adını Ceylan koymuşsunuz. Ama beni heyvan paltarına göre damlıyorsunuz siz. Ay, ben ne seferif kızı buna verdim ha. Tıklıyorum, tıklıyorum, ekranı tıklıyorum, tıklıyorum. Yavaş, bunlar tapışıklar. Sən xoş gəldin. Can, səni görəndə laf yaxşı olurum. Sağ ol, bura sənin dondurma. Dondurma, ay sağ ol. Bəs mən sənə dedim ki, gəl Həsənin obyektinə də, burada nə gəzsən? Nə olub ki? Malik! İkinci çayım ver, özüm yaxınlaşıram. Gəlmisiniz, xoş gəlmisiniz. Nə verim? Ay, qardaş, siz niyə bizlə belə danışırsınız? Zəhmət olmasa bizə çay verin. Sadə çay verilmir burada. Ürəyim, deyin, qara şokolad da versin də çayın yanında. Zəhmət... Eşdi! Xəstə də ölü ki, eşidirik də. Nə o, eşidirik? Biraz mənim paltarımda, biraz uşağın paltarıdır. Bir iki dənə çamadan onlardan, iki o strasını var. Ha? Ola bilirik, ay Bahar. Buradan çıxan kimi gedirik sizə. Sənin bütün veş-vüşlərini yığırıq, köçdüyə bizə. Bir yaxdan kənə vururuq, gələndən elə danışırsan. Hələ buralar qalıb, pasmatri. Ha, yaxşı, yaxşı, yaxşı. Ay, Bahar, sənə qurban olaram. Sən başlamısan da, day. Mən sənə qoşulacam, ya qoşulacam. Amma gedin 5 dəqiqə, bu 5 dəqiqə qonaq otağımda, mürgülüm gəlirəm. Sən bilirsən də, mən yuxulu olanda işləyə bilmirəm, başıma dönərəm, Bahar. Siz hər arvad, ümumiyyətlə işləməklə aranız yoxdur. İli koşuca, iliz biti. Qız, yaxşıdır, yaxşı, 5 dəqiqə mürgülüm gəlirəm. Özün sən, sümbil sifət. Nə olub mənə şükür Allaha? Niyə qaş qaldaq oluram ki? Əziz dərindir. Eşitdin? Nə olub mənə? Ərim var, şükür. Ni bəyənir mən olduğum kimi? Bloka getdin sən, səviyyəs. Ay qızı, ay qızı. Dostlar, sonra görüşərik, çıxıram canlıdan. Ay qızı, ay bala, mən nəvəs deyirəm. Sən burada TikTokda, ərin də orada doğuşanlıq eləyir. Ay ata. Ay ata, doğuşanı qoy qırağayı, bir dənə bura gəl, bura gəl, bir dənə buna bağ, necə döndərimi görəsən. Necə xanımdır? Qəşəkdir, qəşək. Amma mən rəhmətli anandan sonra evlənməyə tövbəliyəm. Düzdür, anan rəhmətli, çox insaflı adam idi. O istəməz ki, mən ömrümün son günləri tək qalım. İndi yaqin göydən baxır, deyir, ayın aya. Ay, niyə təksən? Baxır, deyir, baxır, deyir, baxır, deyir. Sən nə deyirsən? Ay, ata.
Ayrım, sen görü demirəm. Deyirəm ki, aslan üçün bax, aslanı evləndirək. Nətərdi? Aslan üçün qətiyən. Qətiyən. Özdə bu qız nə gündədir, xortdan oxşuyur. Aa, mən istəyirəm ki, aslanla baharı barışdırın, təzdən bir ailə olsunlar, mehribançılıq olsun. Sən də ona qız axtarırsan. Bura bax, sən belə elə baharla get danış, gör aslan nətər barışdıra bilir onu. Nə? Mən onu o arvadı ilə barışdıra bilmərəm. Mənlik deyil. Dəm, bura bax. Deyir ki, sevginin gözü görsəydi, hər adama qismət olmazdı. Atdım statusa geçir patlasın. Vay, bunların statusu məni partlatdı, partlatdı məni. Ay, ata, bir dənə bu qıza bax. Buna bax. Yox. Sən öl, belə getmir, ya. Belə getmir, gözdə görün başqa nə var, nə yox, ay burada. Ay, Zövqü qardaş. Qalmasa, bəli. Var getdi, bəyəm, istədiyini götürürsən, seçirsən. Qoy yerinə ayıb da axı. Yap, cümiz, ya. Bar xanım, xayiş eləyirəm, Zövqünün, Zövqünü çorramayın. Xayiş eləyirəm, qoy, bir qismət önəməyəyim. Nə dedin, Zövqün? Bir də de. Heç deyək, yəni deyirəm ki, indi mən sözümü deyirəm də, burada mən böyük bir şey eləmirəm ki, hansı zamanədə yaşayırıq ki, söz deyə bilməyək. Barxan, mən öz evimin kişisiyəm. Mən indi bu ev... Barxanım, yəni deyirəm ki, mən evin kişisiyəm. İndi mən bir dəkə sözümü deyə bilməyəcəm, hə, Barxanım? Bax, bığımız adıma bax mənim, gör nə tər kişiyəm mən, hansı zamanədə yaşayırıq, sözümü deyərəm də, hələ üstəlik o yana da keçərəm. Usta. Yəni deyirəm, onu qışqın, sən də sakit dur, qoq, işməsən də sakit. Nilam, gəldik oturduq, burada oturmağına. Sən demirsən, nəyə görə gəlmiş, iş başından axırı klinikada camat çoxdur. Ürəyim, mən nə vaxt alacaqsan? Oba, nə qış eləcə, elə danırma məndən, hürükürəm. Yaxşı, onda mən nə vaxt alacaqsan? O görək də, o görək bu işlərlə məşğul, elə səni almaqla məşğul, iki dənə sənətlər var, ona tez düzün. Haa, bənə, gedin masaya, mən də iki dənə peçat al. Onu da vuran kimi yekunlu oxu. Qardaş, bəs biz sizə qara şokolad demişdik axı. Qara yoxdur ki, ağ gətirmişəm də. Başım işləyir eləməm. Sol ir. İşləyirib. Başlayır, başlayır. Abedi vaxtına düşməyir. Qalış, gəl, apar padnosu. Sakit dur, mənəm, sən şokolad vaxtıdır. Hə, nə görürüm, nə deyirsən? Aslanım, yenə bizlə belə danışır. Mən sənə demişdim, deyəsən, yadından çıxıb al. Bu, mənim ex-həyat yoldaşımın dayısı oğludur. Yaxşı, söhbəti fırlatma, mən nə vaxt alacaqsan? Ləhcə dəyişdi, sən özü bil deyək. Dəbay. Yavaş. Sən sət də. Mənəm. İnsan deyinər. İmkan vermədin, imkan vermədin orada bir tikə çörək yeyib, bir tikə yemək qoymaq zəmə. İndi bax, mən yemək yeməmkən, bu çamadanlar nətər aparacam. İncimə, ərin acı olanda çox dərinə gedir, nitir pima. Zövqü, mən beynimi çöndərmə, çamadanları götür keç içəri. Eşdün? Sən həmşə biləsən bax. Zaman içində mənə əzməyi xoşlayırsan, insan. Niyə mənə əzirsən? Sən özün bilirsən ki, mən yemək yemiyəndə özümdən gedirəm. İndi mən nətər ağzından ölürəm, bunu mən nətər götürüm, əllərim əzirəm, bağır xanım, deyə buna bax. Yaxşı da, əlini vurma, əlini vurma, mən apararım çamadanı. Gidin, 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 gidin. Zövqü götür. Götürəmin, sən də çox. Topuş qapını aç yavaş. Onu sən götür, onu sən götür. Götür. Ay, gücüm çatmağına. Götür, o süpürgələri də götür. Tez ol, həmişə bilirsən, bax. Ay, Bahar, sənə qurban olma ola, sən bəlkə bu Rustinin başını bıraxasam. Asistan,
Davay, idiom. Gel bu. Zövqü gəl day. Hə, gözlə mən yeməyə özümü çatdırım, yoxsa özümdən gedəcəm. Vaxtıdır. Vaxtıdır. Yol ver, yol ver, yol ver. Çörək, çörək. Oy, oy, gör. Gör mən kimlə yaşayıram. Gəl topuş, gəl qapını bağla. Zahroy. Biz burada qalacağıq, bəs atam. Nə ata-ata salmısan? Bundan sonra atan da mənəm, anan da mənəm. Ponyola. Ona görə demirəm, birdən atamızı burada tapdı. İdi Gülay, davay, davay, proxadi. Ay, Bahar, sənə qurban olmay, bacı. Dinəm bu Ruslinin başını bıraq. Aksistan. Mən də deyirəm, başım niyə ağrıyır? Sən demə təzqim qalqdı. Ay qız, ay qız, oradan bir limonlu çay ver. O, biz təzə aparatla yoxlayım, görüm, bu nə göstərir. Bu da göstərir ki, şey... Ha! Ha! Gel bura, görüm. Ha, qızım! O limonu çayın böyünə şokolad da qoy. Bu da göstərir ki, təzə düşürür. Ay, ata. Ha? Sənlə mənim aramda əməlli başda 17 yaş var. Ay, azad, nə? Ahtan ayadır desə qəbuldur. Gel, yaxın görüm. Ha, buyur. Ay oğul, rəhmətli anandan sonra yaman darıxıram. Ay, ay, axsaqqal adamsan, ay, yekə kişisən, qoyduğun şləpatını tam. Öbürə evlənəm deyəcəksən. Hələ hazır olay, bəlkə bu yaxınlarda şərrənmə ilə bu evə bir gəlin gəldi. Ay, evlənmək nədir qadasını al? Ay, bir tanə görmə. Ay, ay. Ay, şərrənmək zəd nədir? Ay, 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 dədə, yekə axsaqqalsın, əd çarmağın azı, bu nədir axı? Ay, şahsından qoyunları həmişə belə edirdik, gəl bəcəm. Çox sağ ol, ata, heç də istəmirəm. Səndən ötə dağıtmışam. Kimdən yazışırsan, qızım, pakajı? Atam deyə, bir yaxdan dır-dır-dır mesajlar atı, əlimi dəyişməyə də qoymuram. At onu bloka, kakoyta livyonuq. Hə, xeyransa, şto? Gəl, çay çək. Yaxşı, yaxşı, gəlirəm. Nada, yela. Yaxşı, qızım. Bu da çay içməyə adam axtarı. Ay, topuş, qızım, nə oldu, anan gəldi? Niyə cavab verirsin? Ay, oğul, ay, ay, göbrudun, göbrudun. Bəyəxtən deyirəm, dərtdəşə, sən də girirsən, telefona çıxmısan. Bu nə söhbət içərdəmək, de görmə. Ay, heç nə, bir dənə söz dedim, uçdu getdi, qutardı, narahat oldu. Ay, o uçdu dediyin, axırda mənim başıma qonacaqdır. Problem olana üstümə gələcəksiniz. De görüm, nə söhbətdir. Mən qorxuram ki, deyəcəyim xəbər, pis xəbər ola sənin laxlada. Eh, ay, var, onsla anan rəhmətə gedəndən sonra həyat məni laxladı. Laxlamış oxşamsın. Ay, bura bax, get. Arvadınla barış, eşsən mən nəvə oynatmaq istəyirəm. Eşşək palçığa bir dəfə girər. Sən get, kin səfər gir. Get. İşindən qalma. Ay qızı, açay, nə oldu? Davam edəcək. Necədir? Gedir, klova. Əla deyə, əla. Qəşək dəmləmsən, əsl mən deyən. Nəzərinə çatdırın ki, mən bu evə qulluqçu gəlməmişəm. Uşun adı yela. Bahar, qulluqçu nədir? Ay qız, sən bu evin adamı sanıyı, başına dönərəm sənin. Nə danışırsan? Bugün sən süzərsən çayı, sabah mən süzərəm. Bugün paltarları sən yuyarsan, sabah mən yuyaram. Bugün evi sən təmizləyərsən, sabah mən təmizləyərəm. Burada nə var ki, bir evin adamı yıxdı. Heç nə, heç can. Canın ağrımasın. Sən elə bir bütün işlərimi bugünə saxlamısan. Nəzərinə çatdırım ki, heç ərimin evində belə zülüm çəkmirdim. Prosta abidna. Bahar, ər demişkən, bəlkə deyirəm ki, mənim zövqüm kimi mərifətli olmasa da, qanacaqlı olmasa da, bəlkə bir baz burutlu, sambalı kişi tapaqsana, hə, nə deyirsən? Neçə vaxtı tək qalmışsan? Deyə,
Bir dəqiqə. Lazım deyil. Ər söhbət eləmə məndən inadı. Nə deyirəm? Özün bilərsən, Bahar. Amma inan ki, biri var. Əli pulla oynayır, pula pul demir, ay qız. Nə işlə məşğuldur ki, qavari? Sazına fala baxır. Sazına fala baxmaq nədir? Nismişi, sumasaşla. Bir baxmağa baxır. Mizrabı vurur saza. Bütün gələcəyi deyir də sənə, Bahar. Saz söhbətini yığışda otağa uşaq gəlir. Vot. Qardaşım dağıtır mənə hədiyə, o bilir ki, məndə vardı səviyyə. İm onun şərəfinə meyxana, bolluca hədiyə at cinəm mənə. Yine çıxdıqda sanırım. Nə edim, ceyranım? Pul qazanıram. Siz tıklayın. Yaxşı deyib pul qazarsan. Ama sən hər gün evə heyvan cildində gəlsən, bu da atan xoşuna gəlmir, şikayet edirik. Bir dəqiqə. Dostlar, getməyin, mən birazdan qayıdacağam. Ah, jəmək eldim, vi. Sənin atan da lap dəhşətdir. Zəli kimi yapışıbdır məndən, imkan verməyir halal pulumu qazanım. Belə oldu, doğuşan. Çata burada olanda belə demirsən, indi mənim yanımda xoruzlanırsan. Dününə qədər doğuşan deyildin. Mən sənin atana yaltaqlanmayım, nə edim? Evində qalıram. Onun təqavüdü ilə dolanıram. İndi deyirsə məni evdən qovsun mu? Mən səndən rica eləyirəm. Tərk et buranı. Çıx çölə, imkan ver, halal pulumuzu qazanaq. Rica edirəm səndən. Bəli, mənim əzizlərim, mən yenidən qayıtdım. Necə buyurursunuz? Bu saat mənim gözlərim üstə. Sizə də bir meyxana deyəcəyəm. Olsun. Qaşından öküz kimi nəyə özünü sürtürsən, hə, qapıya? Ha? Kimə deyirsən, hə? Sənə. Darvaza səndir, hə? Həyat darvaza da mənimdir, ev də mənimdir. Yeri gəlsə bu evin kişisi də mənəm, başa düşdün? Zövgü, haradasan? Harada itib batmısan, hə? Ha, evin kişisi. Sən axtarırlar, deyəsən. Çox qorxusan arvaddan. Kim, bizim nəslimizdə arvaddan qorxan kişi yoxdur. Biz arvada hürmət eləyirik, başa düşdün? Gördüm, gördüm. Zövqü, eşitmirsən məni? Hədi bir dəqiqə gəlləm də, gözlə də bir dəqiqə söhbət eləyirik. Sən kimsən, ümumiyyətlə sən kimsəni gəlmirsən bura? Deyəsən, televizorada da baxmırsan da sən. Güləşçiləri tanımırsan. Mən güləşçilərin hamısını tanıyıram, səni tanıya bilmədim. Yaxşı tanış olarıq. Hı. Baharın dayısı olayım. Zövqü. Eşitmirsən məni, bayraqdan çağıram səni. Çağırsan Zövqü. Damadın içində sənə demişəm ki, məni belə əzmədə, damadın içində əzmədə məni. Çağırsan Zövqü, sən nə eşitmirsən Zövqü? Aaa, dayı oğlu. Hoş gəlmişsən. Skolka lət, skolka zim. Sağ ol, ay Bahar. Çox sağ ol. Day oğludur. Ürəyim, anan yanında olmayanda mənə bir dənə zəng edərsən. Yaxşı, topur. Bəli. Alo, Aslan həkimdir? Bəli, bəli. Plastik rekonstruktiv cərrahdır, Aslandır. Bəli, buyur, nə qulluq? Mənim qaynanamı qaçırdıblar. Ha, qardaş, qaynanan qaçırdıblar, zəng elə polisə, mənə zəng eləyirsən. Ay, yox, gör, nə deyirəm, ay, doktor. Qaynanamı gətmişdisin yanaca. Nə biləm, siz də onu plastik əməliyyat elədiniz da. Orada qaşın tatuaj elədiniz, burnu kiçirdiniz, qulaqlarını balac elədiniz. Nəysə ki, bunu full paket cavan qız elədiniz. Elədiniz, indi də bu qaçırdıblar. Niyə, niyə? Hə, lap yaxşı da. Zəngiri buna görə şikayət eləyərlər. Qaynana qaçırdıblar, sevinməlisən sən. Ayo, elə... Şikayət eləmədim ki, dedim Allah sən balığa soxlasın. Zəng elədim,
Təşəkkür məlin də oza. Allah var eləsiniz, ay doktor. Belliyək də. Qohum aqrabada baldızdan, zaddan, evdən köçməyənlərə nə qədər varsa göndər yanıma. Sən hələ faizini də verəcəm. Elə mən də ondan onu təzəh vurmuşdum ki, bunu bir biznesə çevirmək olarmı? Hə, yaxşı, yaxşı, yaxşı. Sağ ol, oldu, doktor. Oldu, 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 sağ ol, zəhləşərək. Alo. Bayaqdan sənə zəng eləmirəm. Kimdən danışırsan? Uşaqlar nətərdə oxuyurlar? Normal mi? Hə, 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 maşallah, oxuyurlar, ay Bahar. Liseyə qoymuşuq da, elə bil həm oxuyurlar, həm də oranın yataqxanasında qalırlar. Bəs gəlib geçmirlər, ni vidna? Əvvəllər gəlib gedirdilər, sonra dedilər ki, amma biz bura öyrəşmişik, elə burada qalaq. Mən də daha heç nə demədim. İndi arada sırada özüm qeyib dəyirəm. Əş, sən bunları qoy bir kənara ye. Bahar, de görüm bu sazla fala baxana nə deyirsən, razısan? Sən mənə canım. As, yığışdır bu sazla fala baxan söhbətini, xvatit. Yox bir kontrabas. Aa, püh. Allah sən əlinə skalpili bunu doğrayıb 90-60-90 eləyəsən, qoyasən evə, borş pişirə. Ayıq, bu borçluqdur elə, bu borçluqdur. Ax, adamın belə həyat yoldaşı ola. Oğul, sən nə edirsən burada? Hatta dost məkanına gəlmişim də, cibimin dostunun məkanına. Sən xeyr ola burada. Oğlumun dostu elə mənim də dostudur. Mən də həmişə pazarlığı obamarketdən edirəm. Çünki qənaətçildir. Bura bax, o boyda var dövlət imkan nəyin hesabındadır? Hamısı qənaətin. Ona görə də buradan alıverləmək lazımdır. Görünə deyirəm, Ayətə, bu qənaət deyəndə eşitsən. Xeyransa bunun yanından çəkilsə, yaxınlaşı iki kəlmə söz deyərdin. Görəsən, nə idi əbunun? Batısı yox, batısı uyğun gəlmir. Bu, bəlkə də xalası qız. Hə, elə xalası qızı bunadır. Xalası qızı buna uyğun gəlmir. Ən nəyin qalacaq, düş sözünü deyirəm. Saxlayın, düşün sözümü deyir. Tapistri, gedə bilirəm ki, qoymuşsan üstə. Hay can, şabaladım. İkimizin canı əlimdədi. Yoxsa mən ad boyu vermərəm heç vaxt. Ay, Bahar. Nə olub? Bayaqdan elə o tərəf bu tərəfə boylanırsan. Nə olub? Nəsə, içimdə qəribə his var. Çurtpa biri. Nə qəribə hissi? Bəhəm adam ikinci dəfə ərə gedəndə belə olur. Az ərə getmək deyil. Sənə dirəşibsən, xvatit də. Yaxşı, o da nə olub, de bilək də bizdə də. Mən keçmiş ərim Aslan. Ətrafımda olanda belə qəribə hisslər keçirirəm, Svoluç. Bu bizim həyətimizdir. Baxın. Bu ataşqadır. Atam, əlil ataşqadır. Ay, məni göstərir, söydürmə, lazım deyil. Taxta bitir, öz atandır. Ged özü və söy. Ay, yığışdır onu. Polka geyəcək sizindir. Yığışdır. Ay, bura bax da, ay, Malleş. Ay, bura bax da, Malleş. Get çay ver. Kim də qışqıran? Nə sən suatmısan, ə, başıba? Belə Malleşa deyirdim, belə... Plitka, çünki plitka şokoladla getmir axı. Yəni, elə-belə plitka şokoladla gedir. Ha, getmir. Yola salarıq gedə. Yox, etiyyət. Mən özümə görə plitka şokolad istəmirəm, sizə görə ki, alıb verin gedir. Laf 5 dənə alarım, bu sakitdir. Ay, ehtiyac yoxdur. Səni kim bıraxıb, ə, içəri? Ay, qardaş, bir dəqiqə, bura kafedir, biz də müştəriyik. Kimdən icazə almalıyıq? Ammalış, sizə demədim ki, bunu bıraxmayın içəri. Şəkilini də vurdum da qapıya. Hə? Mən
Hele mən, doktor. Eşdim dava şavayla girmisən içəri. Aslanım, bir sən nə var? Duraq çıxaq gedək. Lazımdır bunlar minnətli kafesi bizə. Salama. Hə, sağ ol, onsa gedirik. Sağ ol, sağ ol. Hazırsız bir cücə çatdırdım. Hə, zibir. Hələ iki dənə sistem vurdurmuşuq. Az bu öldü yenə. Apiyat isnova. Bahar, başıma dönərəm. Bir tikə götür, verilmə çörəkdən. Bir təyir yüzsün. Tamet diye bakramış. Tendir çöreydi.